Artıq bir il 4 aydır ki, iki azərbaycanlı erməni əsirliyindədir. Azərbaycanın bütün ciddi cəhdlərinə baxmayaraq, onları qaytarmaq mümkün olmayıb. Bu mövzu ətrafında danışmaq üçün studiyamıza Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Acıyevi dəvət etmişik. Sabahınız xeyir olsun, Hikmət müəllim. Eləcə də həmkarım Sevinc Eminzadə bizimlə birlikdədir və bu mövzuda suallarımızı indi sizə ünvanlayacaq. Deməli, belə başlayım. Vətəndaş dövləti qurur kim? Onu qorusun. Amma bizim iki azərbaycanlımız hələ də əsirlikdədir. Belə deyim də, bu qədər mi zəifik? Tamamilə, zəiflik mövzusu bilavasitə deyil, bu Azərbaycan Respublikasının Ermənistan tərəfindən üzləşdiyi təcavüz və işğalla əlaqədərdir və Ermənistan tərəfindən soydaşlarımıza qarşı terrorçulara məxsus bir formada onların girov götürülməsi əlaqədərdir. Bildiyiniz kimi, soydaşlarımız Dilqən Məskərov və Şahbaz Quliyev və onlar Azərbaycan Respublikasının işğal olunmuş ərazilərində öz atababalarının qəbirlərini ziyarət etmək üçün işğal olunmuş ərazilərinə getmişlər və bu ərazidə olduqları zaman tamamilə qeyri-qanuni şəkildə Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülmüşlər və bildiyiniz kimi də onların üzərində qurama bir məhkəmə prosesi təşkil edildi ki, onun da heç bir hüquqi əsası yoxdur və bununla əlaqədar Xarici İşlər Nazirliyi tərəfindən bəyanat da çıxış edildi və ölkəmizin digər müvafiq qurumları tərəfindən də bu məhkəmənin heç bir hüquqi əsası ola bilməz, yəni qurama məhkəmənin və onlara qarşı tətbiq edilən bu kimi addımlar terrorçulara məxsus girov götürülməkdən başqa bir şey deyildir və Azərbaycan məsələni də beynəlxalq səviyyədə qaldırıb və bütün səviyyələrdə bu məsələnin müzakirəsi davam etdirilir. Bəs hamı beynəlxalq qurumların onlardan tələbi, niyə tələb eləmirlər? Təəssüf olsun ki, biz ikili standartları bu mövzuda da görürük və ümumiyyətlə bu mövzu bilavasitə humanitar bir məsələdir və Ermənistan Respublikası da beynəlxalq humanitar hüquqdan irəli gələn, xüsusilə Cenevrə konvensiyaları və onun əlavə protokollarından irəli gələn öhdəliklərinə riayət etməlidir. Amma yenə də sual buradadır ki, Ermənistan Respublikası beynəlxalq hüququn prinsipləri əsasında üzərinə götürdüyü hansı öhdəliklərinə riayət edib ki, beynəlxalq humanitar hüququn bu prinsiplərinə də, yəni girov götürülmüş şəxslərin, girov götürülmüş mülki şəxslərin dərhal azad edilməsini təmin etməlidir. Ona görə də Ermənistandan bu məsələdə də hər hansı bir humanitar yanaşmanı gözləmək bir qədər çətindir, bəlkə də qeyri-mümkündür. Çünki yenə də qeyd edək ki, təcavüzkar və işğalçı dövlətdir. Amma Azərbaycan Respublikası bu məsələdə bütün tərəf müqavilələri ilə məsələni müzakirə edir və xüsusilə də bu məsələdə, yəni Beynəlxalq Qızıl Xaç Komitəsi Azərbaycanla bu məsələni müzakirəsini davam etdirir və son olaraq Beynəlxalq Qızıl Xaç Komitəsinin Avropa regionu üzrə əlaqələndiricisi Azərbaycanda səfərdə idi və onlar Ermənistana da səfər etdilər və burada bir haşiyə çıxaq ki, yeganə haldır ki, Azərbaycan Respublikası da öz siyasi baxımından icazəsini vermişdir ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin Xankəndi şəhərində də ofisi fəaliyyət göstərsin. Bu heç bir halda Azərbaycan suveren hüququna təsir etmir. Bu sadəcə olaraq Azərbaycanın humanizm prinsipindən çıxış edən bir məramıdır ki, belə bir məqama icazə vermişdir. Ona görə də mən çox üzr istəyirəm. Bax, biz kadrlarda nümayiş elətdirdik və tamaşaçılarımız da gördü əsirlərimizin kadrlarını. Onların o baxışlarının altında şəxsən mən əzilirəm. Bir qədər mənəvi cəhətdən özümü nəsə etməyə borçlu hiss edirəm, amma heç nə edə bilmirəm. Yalnız bu barədə danışmaqdan başqa, amma danışıqlar onları oradan çıxarmır. Qırmızı xaç bəsini heç nə etmir. Yəni bu onların bilavasitə işidir. Onlarsa heç nə etmirlər. Yalnız məktub gətirib aparmaqdan mı məhrum olmalıdır? Tamamilə. Yəni bu məsələdə hər birimizin ilk növbədə bir vətəndaş kimi mənəvi məsuliyyətimiz vardır. Onların qarşısında, onların ailələri qarşısında bu hər birimizi sarsıdan bir mənəvi məsuliyyətdir. Amma təəssüflər olsun ki, beynəlxalq münasibətlər də və beynəlxalq hüquq da bir siyasi bir vasitəyə çevrilmişdir və dövlətlər və bir sıra bəzi təşkilatlar da beynəlxalq hüquqdan yalnız o halda istifadə edirlər ki, o halda onun tələb və prinsiplərinin həyata keçirilməsini nail olurlar ki, bu onların öz maraqlarına cavab verir. Və biz beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən də bir daha bu məsələni qaldırdıq ki, onlar Yerevanda olduqda bu məsələni qaldırsınlar və onların səhhəti və onların psixoloji durumu da bizim üçün çox narahat edici bir məqamdır və video linklərdən də göründüyü kimi onlar psixoloji, o cümlədən də fiziki işgəncələr altındadırlar və psixoloji tərəfi də məsələn çox vacibdir ki, Ermənistan tərəfi qəsdən və məqsədyönlü şəkildə onlar bu formada efirdə çıxarmaqla ilk növbədə onların ailələrinə, yaxınlarına bir psixoloji təsir göstərir və psixoloji təzyiq vasitəsi də işgəncənin ən ifrat formalarından biridir. Amma məsələyə daha bir kompleks şəkildə baxsaq, təəssüflər olsun ki, azərbaycanlı girovlar təkcə Dilqən Məskərov və Şahbaz Quliyevlə məhdudlaşmır. Ermənistanın Azərbaycan Respublikasına qarşı törətdiyi işğal və təcavüz nəticəsində 4000-dən artıq Azərbaycan 4018 nəfər
Azərbaycan vətəndaşı əsir düşmüş, girov götürmüş və yaxud da itkin düşmüş statusundadır. Və ya da çox maraqlı bir faktor ki, bunların hər birinin tarixi, hər biri tamamilə sənədləşdirilmiş bir formadadır və bu sənədləşdirmə müvafiq komissiya tərəfindən də aparılıb və Beynəlxalq Qızılxaç Komitəsi tərəfindən də paralel şəkildə bu sənədləşmə aparılır. Amma sənəddə də ancaq hər şey, yəni burada bir məqam da var. Yəni hal-hazırda biz Azərbaycan Respublikası bu məsələdə çox israr edir. İstisna deyil ki, yəni bu 4000 nəfərdən artıq olan şəxsin bir çoxunun və yaxud da bəlkə də hamısının yəni bu barədə konkret fikir söyləmək çox çətindir. Çünki Ermənistan dövlətinin xislətini nəzərə alaraq, yəni onların kütləvi qətli həyata keçirilibdir. Bu məlumat sizdə hardan? Yəni müxtəlif mənbələrdən məlumatlar əldə edilir. O cümlədən əsirlikdə olub sonra geri qayıtmış şəxslərin də məlumatları var ki, Ermənistan tərəfindən bu ümumiyyətlə əsir və girovluqda olmuş Azərbaycan vətəndaşlarının, soydaşlarımızın hansı ki münaqişənin ilkin dövründə onlar Ermənistan silahlı qüvvələri tərəfindən bu və digər formada girovluq götürülmüşdülər. Onların bir çoxunun kütləvi şəkildə qətli həyata keçirilib və kütləvi şəkildə qətl edilən şəxslər də kütləvi məzarlıqlarda basdırılıblar. Bu həm Ermənistan ərazisindədir, həm də işğal olunmuş Azərbaycan ərazisindədir. Ona görə də ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə, xüsusilə Fransa prezidenti Fransa Hollande-ın təşəbbüsü ilə Azərbaycan və Ermənistan prezidentlərinin 2014-cü ilin noyabrında Parisə keçirilmiş görüşündə humanitar bir məram kimi bu məsələ ortaya atıldı ki, bu itkin düşmüş və yaxud da taleyi bilinməyən şəxslər barəsində məlumat mübadiləsinin həyata keçirilməsi. Yəni məsələnin fəlsəfəsində nə dururdu ki, bu Balkanlarda olan münaqişənin təcrübəsindən çıxış edərək kütləvi məzarlıqlar açılsın, oradakı sümüklərin DNK analizləri götürülsün və Azərbaycanda olan bu şəxslərin qohumları var. Onların qohumlarının da DNK analizi götürür. Yəni burada bir nəfər yox, bir neçə nəfərdən və o DNK analizlərinin tutuşdurulması prosesi aparılaraq. Nə proses keçir? Yenə də problemin məsələyə bilavasitə maneçilik törədən tərəf Ermənistan Respublikasıdır. Bizim də ATƏT-in Minsk qrupunun həmsədrlərindən də, o cümlə digər beynəlxalq təşkilatlardan da narazılığımız ondan ibarətdir ki, heç olmasa bu humanitar məsələdir. Əgər siz münaqişə tərəfi olan Azərbaycan və Ermənistan arasında etimad quruculuğundan danışırıqsa, etimad quruculuğunun kökündə İlk növbədə humanitar missiyalar durmalıdır. Və son iki gündə gördünüz ki, son bir neçə gün ərzində Azərbaycan tərəfindən göstərilən humanitar addımları biz gördük. Özə könüllü şəkildə Azərbaycan tərəfindən keçmiş Ermənistan silahlı qüvvələrinin əskəri qaytarıldı Azərbaycan tərəfindən. Sonra bir nəfər yaşlı qadın var idi. O da qoşunların təmas xəttindən keçərək Azərbaycan ərazisinə daxil olmuşdu. Onun da qaytarılması təqdim etdi. Amma bu Ermənistanda olduğu halda, yəni yaşlı qadın olsaydı belə bizim vətəndaşımıza qarşı Ermənistan tərəfindən digər əsgər və şapka bu Azərbaycan dövlətinin və bir də Azərbaycan xalqının malik olduğu mənəvi və mədəni bir prinsiplərdir və Azərbaycan Respublikasının beynəlxalq humanitar hüquqa verdiyi əhəmiyyətin göstəricisidir. Bu bizim humanitar addımlarımız. Amma bunun müqabilində biz Ermənistan tərəfindən nəyi görürük? Hətta ölmüş və taleyi bilinməyən şəxslərin bu barəsində məlumat mübadiləsinin aparılması məsələsinə belə Ermənistan maneçilik törədir. Yəni maneçiliyin də kökü çox bəllidir və çox sadədir. Bəs siz kütləvi məzarlıq dediniz. Əsirlərimizin mümkündür ki, kütləvi əsirlərimiz qətlə yetirilib, bu barədə danışdınız. Amma mənim yadımda bir 2-3 il əvvəl Ermənistan deməli kanallarının hansındasa, ya bilməm, internetə mi yayımlanmış bir video var idi ki, bizim əsirlərimiz orada bu gündə, yəni 2-3 il əvvəl də orada qul kimi işlədilirlər. Zotdağında, qızıl mədənlərində. Səhv etməmsə, Gürcüstandan ora gedən turistlər o insanlarla maraqlanmışlar. Çox çətin bir şəraitdə olan insanlar idilər. Maraqlanmışlar və elə ermənilərin özləri onlara demişdilər ki, bunlar Azərbaycanlılar. Amma şəkillər, videolar çox çətindir oradan. Belə bir faktlar olmuşdu. Bundan başqa əməliyyat kanalları vasitəsilə də orada Azərbaycanlı əsir və girov üçün şəxslər barəsində müxtəlif məlumatlar daxil olurdu. O cümlədən onların Metsamur Atom Elektrik Stansiyasında istifadə edilməsi, onların radioaktiv təsirlərə məruz qalması bu da məqsədyönlü bir proses idi ki, çünki onlar radioaktiv təsirlərdən sonra təbii olaraq onların fiziki məhv olması prosesi ola bilərdi. Yəni bu kimi məlumatlar var, amma bunların və xüsusilə siz qeyd etdiyiniz videonun autentikliyinin və nə dərəcədə obyektiv şəraiti əks etdirilməsi məsələsi bir qədər sübutunda çətinliklər var. Yenə də çünki Ermənistan tərəfi buna imkan vermir. Bu kimi faktların araşdırılmasına, əgər bu kimi məsələlərdə təbii ki, kütləvi informasiya vasitələrinin bu Srebrenica hadisələri bizim xatirimizdədir ki, orada bir nəfər jurnalistin göstərdiyi fəaliyyət nəticəsində bu kimi şəkillər dünya ictimaiyyətinin diqqətinə çatdırıldı. Amma Ermənistanın halında isə xüsusilə də işğal olunmuş ərazilərimizdə olan zonalar bildiyiniz
kimi onlar tamamilə qapalı bir zonadır. Orada nəinki xarici kütləvi informasiya vasitələri, heç Ermənistan kütləvi informasiya vasitələrinin də işləmə imkanları tamamilə məhduddur. Yəni belə bir şəraitdə tam obyektiv məlumatı əldə etmək olduqca çətindir və olan məlumatların da sübut edilməsi və onların sənədləşdirilməsi istiqamətində tədbirləri tam şəkildə həyata keçirməkdə də müəyyən çətinliklər vardır. Yəni burada bir məqamı da qeyd edək ki, beynəlxalq təşkilatların da üzərinə götürdükləri öhdəlikləri layiqincə yerinə yetirməməsi halları vardır. Onlara yəqin ki, deadline qoyulmalıdır. ATƏT-in Minsk qrupuna və digər belə deyək də beynəlxalq təşkilatlara ki, bu son vaxta qədər bu iş görülməlidir. Əks halda artıq onların işgüzarlığı sual altına qoyulmalıdır. Bir sualım da var. Mövzudan kənardır, düzdür bu sualım. Bir qədər Hikmət müəllim. Bir çox bizim səfirlərimiz qayıtmaq istəmir Azərbaycanın. Ən azından bəzi diplomatlarımız haqqında belə bir məlumatlar yayılır. Daha çox sosial şəbəkələrdə və saytlar bu barədə yazırlar və nə edədi məsələ? Onlar da mı əsir götürüblər? Onlar niyə qayıtmaq istəmirlər vətənə? Yəni, bu məsələdə bir qədər kütləvi informasiya vasitələrində heç də obyektivliyi əks etdirməyən məsələlər vardır. Aha. Yəni ki, Xarici İşlər Nazirliyi tərəfindən hər hansı bir xidmətdə qüsura yol vermiş və ya da xidməti fəaliyyətini layiqincə həyata keçirməmiş şəxslər barəsində Azərbaycan Respublikasının qanunlarından çıxış edərək lazımi tədbirlər görür və bu bütün dövlət qurumlarında baş verir. Yəni bir insan faktoru varsa burada qüsur faktoru da ola bilər və s. Yəni ona görə də hər hansı bir əməkdaş işdən xaric olunursa, yəni artıq bu Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi bu şəxs qarşısında hər hansı bir məsuliyyət daşımır və bu işdən xaric olunduğu halda isə hər bir vətəndaş Azərbaycan azad bir ölkədir. Öz yaşayış yerini, öz iş yerini seçməkdə tamamilə sərbəstdir. Sadəcə olaraq təəssüf ki, kütləvi informasiya vasitələrində, xüsusən bəzi kütləvi informasiya vasitələrində bu məsələ bir qədər başqa bir formada təqdim olunur, amma bu məsələnin obyektiv əsası bundan ibarətdir. Xidməti qüsura yol vermiş şəxsə xidmətdən xaric olunur, o da yaşadığı yeri seçməkdə tamamilə sərbəstdir. Yəni burada da cəmi 1-2-3 nəfərdən söhbət gedir. Xarici İşlər Nazirliyi sistemində 1000 nəfərdən artıq insan xidmət edir. Onların 500 nəfəri də dünyanın ən qaynar nöqtələrə daxil olmuşlar. 2-3 nəfərin bir vasitə onların adları siyasi yanında deyil. Yəni bunlar yanında olduğu təqdirdə mən onları təqdim edə bilərdim. Amma Azərbaycan Xarici İşlər Nazirliyi sistemində yenə qeyd etdiyim kimi 1000 nəfərdən artıq insan çalışır. Onların 500 nəfərdən artıq şəxs də Azərbaycan Respublikasının xaricdəki diplomatik nümayəndəliklərində, onlar da dünyanın ən qaynar nöqtələrində, Yaxın Şərqdən başlamış Şimali Afrika regionuna qədər ən qaynar nöqtələrində xidmət edirlər, ölkəmizi layiqincə təmsil edirlər. Çox sağ olun, çox təşəkkür edirik. Studiyamıza gəldiniz, suallarımıza cavab verdiniz. Studiyamızın qonağı Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Acıyev idi. Onunla biz girovlarımızı niyə geri qaytara bilmirik mövzusunda danışırdıq. Xəbərlərimiz bu səhərə bu qədər. Salam Azərbaycan isə davam edir. Bizi izləməyə də sizə davam edin.